Venesuela xalqı 1958-ci il 23 yanvar tarixini diktator Marcos Perez Ximenezin hərbi rəhbərliyinin dövlət çevrilişi nəticəsində devrilməsini təbrik edirlər. Marcos Perez bu çevriliş nəticəsində ölkədən dərhal qaçmışdır. Müxalif siyasətçilər isə Venesuela prezidenti Maduro'ya bu il dönümünü ölkədə yeni bir siyasi rejim elan etdiklərini irəli sürmək üçün dəstəklədilər. Venesuela xalqının daha əvvəl adını belə eşitmədiyi müxalif siyasətçi Juan Guaid xalqın bir hissəsinə dəstəklərini bir araya toplayaraq 2019-cu il 23 yanvarda özünü ölkənin müvəqqəti dövlət başçısı olaraq elan etdi. Bu qərardan sonra ABŞ Juan Guaidi ölkənin faktiki prezidenti olaraq tanıyıb. Maduro hökuməti bu qərara sərt reaksiya göstərərək ABŞ ilə diplomatik münasibətləri kəsdi və Amerikalı diplomatlara ölkəni tərk etmələri üçün 72 saat müddət tanıyıb. Bunun nəticəsində bəzi ölkələr Maduro'ya dəstək verərkən, bəzi ölkələr isə ABŞ-ın yanında yer alaraq Juan Guaidi'yə dəstəyini elan ediblər. Venesuela 2000-ci ildə 118 milyard dollar ümumi daxili məhsula və 4824 dollar adam başına düşən milli gəlirə sahib idi. 2010-cu ildə isə ümumi daxili məhsulu 294 milyard dollara yüksəldi və adam başına düşən milli gəlirin də 10317 dollara yüksəltməyə nail olmuşdur. Ancaq sonrakı illərdə bu vəziyyət tərsinə döndü və Venesuela böyük bir iqtisadi böhranın içinə doğru yol aldı. Venesuela 2016-cı ilin sonu dünyada varlığı 1,7 trilyon barrel olaraq sübut olunmuş neft ehtiyatının 17,6%-nə malik idi. Bəs bu qədər neft ehtiyatına sahib bir ölkə bu vəziyyətə necə düşdü? Venesuelanın bu vəziyyətə çatmasında iki səbəb göstərilir. İlki, Venesuelanın populizm və Hollandiya xəstəliyi səbəbi ilə bu vəziyyətə düşdüyü, ikincisi isə ABŞ-ın Venesuelanın bu vəziyyətə saldığı fikrinə əsaslanır. Birinci fikrə görə Hugo Chavez 1998-ci ildə keçirilən seçkidə Venesuela prezidenti seçilib və başlanğıcda hər kəsin dəstəyini alan siyasətçilər tətbiq etdi. Bolivar missiyası adlandırılan bir proqram tətbiq edərək kəsiblara geniş miqyaslı yardımlar edildi. Sonrakı illərdə Chavezin adamları Venesuelanın böyük şirkətlərini ələ keçirməyə başladı. Daha sonra Fonden adında tamamilə nəzarətdən uzaq və Chavezin tapşırığı ilə işləyən bir fond quruldu. Fonden ölkənin milyardlarla dollarlıq neft gəlirini müxtəlif investisiya xərclərinə yönəltdi. 2012-ci ilə gəldikdə isə bütün dövlət xərclərinin yarısı Fonden tərəfindən maliyyələşdirildi. Fonden ilə ölkənin yoxsul bölgələrinə məktəblər və xəstəxanalar tikilsə də, 2005 və 2012-ci illər arasında Fonden tərəfindən tamamlanmayan tikintilərə təxminən 100 milyard dollar xərcləndi və Chavez həmçinin bu fonddan onu dəstəkləyənlərə pul payladı. Chavez bir neçə referendum keçirdərək konstitusiyada dəyişikliklər etdi və 2004-cü ildə Venesuelada qüvvətlər ayrılığı faktiki olaraq ortadan qalxmış oldu. Son olaraq Ali Məhkəmə də Chavezin əlinə keçdikdən sonra məhkəmə müstəqilliyi tamamilə ortadan qalxdı və hakimlər hökumətin icazəsini almadan qərar almamağa başladı. Ölkənin qeyri-neft sektorunda gəlirləri getdikcə azalmağa başladı və iqtisadiyyat böyük miqdarda neft gəlirindən asılı bir iqtisadiyyata çevrildi. Neft bareli 100 dollara satıldığı vaxtlarda Venesuela Bolivara həddən artıq dəyərliydi və bu vəziyyət Venesuela üçün idxalı asan bir hala gətirmişdi. Neftdən əldə edilən gəlirlə hər şey idxal edilirdi. Ölkənin istehsalçıları da istehsalı dayandırıb daim idxal etməyə başladılar və istehsal dayanma nöqtəsinə gəldi. Bolivarın bahalaşmasına da təsiri ilə Venesuela Hollandiya xəstəliyi deyilən iqtisadi xəstəliyə yaxalandı. Chavez öldükdən sonra yerinə Maduro dövlət başçısı seçildi və bu dövrdə işlər daha da qarışmağa başladı. Neftin qiyməti 100 dollardan 30 dollar səviyyəsinə düşdü. Venesuela artıq neftdən kifayət qədər gəlir əldə etməməyə başladı və beləliklə də idxal etməkdə çətinlik yarandı. Bir çox malın istehsal da edilmədiyi üçün qiymətlər artmağa başladı. Maduro populist siyasəti dəyişdirib tədbir almalı olduğu vaxtda bu siyasəti daha da irəli çıxardı və tavan qiymət mexanizmi tətbiq etməyə başladı. Bu halda mallar rəflərdən çəkildi və qara bazarda satılmağa başladı. Ölkənin müxalifət liderləri ölkənin çətinliklərini dilə gətirdilər və onlar müxtəlif ittihamlarla həbs olundular. Media senzuraya tabi tutuldu və artıq tənqid olunmaz bir hala gəldi. Bir müddət sonra medianın böyük hissəsi hökumətin əlinə keçdi və bir çox hadisənin yayımlanması qadağan olundu. Maduro hakimiyyətə qarşı iqtisadi müharibə açdığını önə sürərək müqavimət göstərənləri inqilab cəhdi kimi səciyyələndirib cəzalandırdı.
İkinci fikrə görə Venesuelanın batmasının səbəbi kimi ABŞ göstərilir. Chavez 1998-ci ildə prezident seçildikdən sonra ABŞ ilə Venesuela münasibətləri tədricən pozulmağa başladı. Bunun səbəbi olaraq Chavezin xarici şirkətlərin ödədiyi vergiləri artırması və Kubaya verdiyi dəstək təsirli oldu. Chavez bir yolla əlavə gəlir təmin etdi və bir tərəfdən kasıblara yardım proqramları hazırlayarkən, digər tərəfdən təhsil və səhiyyə sahələrində investisiyalar etdi. 2002-ci il 11 apreldə ordunun idarə heyəti prezident binasının qarşısına gəldi və Chavezin istifasını istədi. Chavez istifa çağırısını qəbul etdi və yeni prezident Pedro Carmona oldu. Pedro Carmona ilk olaraq 1999-cu il konstitusiyasını təxirə saldı və bu ABŞ ilə İspaniya tərəfindən dəstəkləndi. Bu dəstək səbəbindən bir çox adam çevrilişin ABŞ rəhbərliyinin planlaşdırdığını düşündü. 13 aprel 2002-ci ildə Chavez-i dəstəkləyən 100 min nəfər prezident iqamətgahı qarşısında dövlət çevrilişinə etiraz etdi və orduda Chavez-i dəstəkləyən zabitlər Carmona'nın əmirlərinə qulaq asmamağa başladılar. Bunun nəticəsində Carmona sədrlikdən çəkildi və 14 aprel 2002-ci ildə Chavez yenidən prezident oldu. Chavez'in yenidən prezident olmasından sonra Venesuela və ABŞ münasibətləri heç vaxt normallaşmadı və 2010-cu ildə Venesuela və ABŞ səfirlərini qarşılıqlı olaraq çəkdilər. 2013-cü ildə isə Chavez öldü. Prezident Maduro seçildikdən sonra ABŞ-la əlaqələr daha da pisləşməyə başladı. 2014-cü ildə ABŞ Venesuela'ya etirazçılara qarşı şiddətdən istifadə etdiyinə görə ambargo tətbiq etdi. ABŞ ambargosu ilə birlikdə neft qiymətlərindəki sürətli azalma, ixracının təxminən 95%-ni neftdən təmin edən Venesuelanın iqtisadi sükutunu sürətləndirdi. Siz də bu mövzu haqqında fikirlərinizi rəy bildirərək bizimlə paylaşın. Videolarımızın davamlılığı üçün kanalımıza abunə ola bilərsiniz. Videomuzu bəyənməyi və sosial şəbəkələrdə bizi izləməyi unutmayın. Bir dahaki videomuzda görüşənədək.